Axşam xeyir əziz iştirakçılar, dostlar, xoş gördüyə hamınızı. Çox uzun zamandır artıq birlikdəyim. Çox sevinirəm ki, artıq 6-cı modula gəlib çatmışıq və 6-cı modul çox önəmli bir mövzulardan birisidir. Özəlliklə bu günün bu mövzunu məxsusən seçməkdə, yəni buna uyğun mütəxəssis tapmaqda biraz zaman xərclədim, belə deyim. Daha uyğun namizə, daha uyğun kim danışa bilər deyə bu mövzu ilə bağlı. Belə deyim, ilk öncə sizdən chatbox-a və yaxud da ümumən əl işarəsi göstərə bilərsiniz. Gər mənim slaytlarımı görürsünüzsə, prezentasiyanı görürsünüzsə chatbox-a görə bilirik və yaxud da ki thumbs up eləyə bilərsiniz. Okey, super. Gözəl. Hala. Nə deyirdik yoldaşlar? Biz deyirdik ki, bizim bütün bu professional həyatımız, şəxsi həyatımız müxtəlif yollardan keçir. Uğurlara çatmaq üçün müxtəlif yollar olur. Hər dəfə bilirsiniz, bu şəkilləri biz boşu-boşuna qoymuruq. Bu şəkillər bizə ümumi məlumat verir. Yəni, bizim uğura aparan yolumuz nədir? Hansı yollardan keçir? Çox keçmə-keçdi yollardan keçə bilər, düz yollardan keçə bilər. Belə mürəkkəb yollardan keçə bilər, complicated belə deyimdə, daha çox çox yollar qarşımıza çıxa bilər. Qış vaxtında o yolu gedə bilərik, qaranlıq günlərində gedə bilərik, günəşli gündə gedə bilərik, yağışlı gündə gedə bilərik. Uzun sözün qısası, belə yollar daim bizim qarşımızda olacaqdır. Biz də bu yolu gedirik. Uğura çatmaq üçün bizə nə lazımdır? Bilik və bacarıqlar. Tools and skills lazımdır. Tullar və skillslər. Bunlar üçün biz nə edirik? Biz dedik ki, okey, bizim bəzi tələbələrimiz və ümumiyyətlə gənclərimiz, mənim özümün də çox öncədən qarşıma çıxan bir problem var idi ki, universitet dönəmində biz gərəkli bilik və bacarıqları, trend olan bilik və bacarıqları, əmək bazarında tələb olunan bilik və bacarıqları biz öyrətmirlər. Daha çox keçmiş məlumatlar, vaxta hədər aparan informasiya, lazımsız informasiyayla doldurulan dönəmlərimiz də olubdur. Lakin bizim əlimizdən çox adam tutub qabağa çəkməyib, ya coaching etməyib, ya mentoring etməyib. Ondan dolayı dedik ki, bir 10 modulluq bir restart proqramı düzəldək, restart adı altında yenidən başlama, yenidən refresh etmə proqramı kimi. Bu təlimlərin ümumiyyətlə ana məxrəci ən trend olan soft skills və hard skills-lərlə bağlı danışmaqdır. Əgər fərqinə vardınızsa, artıq ingilis dilində kəlmələr və prezentasiyalar artır. Sizə dediyim kimi, ilk prezentasiyadan bura qədər artıq ingilis dilində də çox kəlmələr öyrənmişsiniz, bilənlər refresh eləyib. Onun yanı sıra önümüzdəki 4 modulda belə ingilis dilində daha çox biznes mühitini alışmış olacaqsınız ingilis dilində kəlmələrlə. Uzun sözün qısası, biz nə dedik? Dedik ki, soft skills və hard skills-dən danışacağız. Soft skills ümumiyyətlə biz bir neçəsini artıq öncəki modullarda qeyd etdik. Artıq hard skills-lə bağlı danışırıq. Keçən toplantımızda biraz hard skills-lə danışdıq. Data analitika ilə bağlı Etibar bəyin. Bunların hamı bütün informasiyanı biz bizim Facebook səhifəmizdə Hospitality Insights olaraq irəli sürdüyümüz bu layihədə bizim Hospitality Insights səhifəmiz var. Bu səhifəni izləyə bilərsiniz. Məni tanımayan, bəlkə ilk dəfə bu modula qatılanlara özümü təqdim edim. Adım Ceyhun Nəsibbəylidir. Qətərdən vətənə bağlanıram, belə deyim. Qətər dövlətindən vətənə bağlanıram. Mən özüm commercial lead olaraq otel industriyasında çalışıram. Commercial director olaraq. Deməli, bu modulları gətirməkdə məqsədimiz dediyimiz kimi nə eləməkdir? Ən son bacarıqlar və bilik və bacarıqları yiyələnməkdir və peşəkarları tapıb olan resursu başqa ehtiyac olan insanlara yönləndirməkdir ki, burada bizim Azərbaycanın fəxri olan insanlar söz demiş, bu sahədə söz demiş, fərqli-fərqli skillərdə, bacarıqlarda söz demiş şəxsləri dəvət edirik. Bir neçəsini artıq tanımışıq, bir neçəsi də artıq önümüzdəki günlərdə gələcək. Yavaş-yavaş prezentasiyanın bir sonraki slaydına keçirik. Dolayısıyla Hospitality Insights olaraq biz bu layihəni başlatdıq. Sonra bir neçə universitet bu layihəyə qatıldı, öz iştiraklarını bildirdilər. Biz özəlliklə Hospitality Insights olaraq Nicat Əliyevlə birlikdə bu yola başladıq ki, daha çox free content olar, beynəlxalq mütəxəssisləri dəvət edirik. Sadəcə restart proqramı deyil, bunun yanı sıra 5-ci günləri bizdə international webinarlar olur, beynəlxalq mütəxəssisləri
otel endüstriyası, özellikle de konakperverlik endüstriyasıyla alakalı webinarlar veririk. Bugünkü mevzuya gelerek, en maraqlı, herkesin burada 80 nəfərin artıq deyim və live gedir hal-hazırda Facebook'da, bilmirəm hal-hazırda nə qədər insan katılıb, onların da belə səbirsizliklə gözlədiyi bir şəxs var və onun yanı sıra bir mövzu var ki, biz bu mövzu haqqında danışacağız, leadership, liderlik qabiliyyətləridir. Bugünlərin bizim üçün çox gözəl bir peşəkar bir təlimçimiz var. Leadership'i niyə görə bura qoyduq? Leadership həqiqətən də ümumən bəzi cəmiyyətlərdə daha gec əldə edilə bilən bacarıqlar toplusudur. Mən düşünürəm ki, bizim cəmiyyətdə də öncəsindən, bizim tələbəlik dönəmlərimizdə bu bacarıqları çox da öyrətmirlər. Unutmayın, gənclər, dostlar, leadership, yəni anadan olanda heç kəs leadership bacarıqlarına doğulmur. Bəzi insanlarda bəli bu anadan olanda zaten belə deyim genetik şəkildə bəzi bacarıqlar vardır. Xarizmasından deyim, danışıq tərzindən deyim, amma bəzi bacarıqlar həqiqətən də %80-85% belə deyim, bir sonraki həyatınızda siz də yiyələnə bilərsiniz ki, bugün bu haqda bizim Seymur bəy Rəsulov, Seymur bəy danışacaq. Tərimçimiz bizim Seymur Training and Business Development Training Development ilə əlaqəli deməli şirkətin başındakı bir şəxsdir. Onun yanı sıra böyük bir startup layihə başlatmışdır. Hal-hazırda onun CEO-su olaraq çalışır. W Help United Sales və Customer Messaging SaaS-da. Belə deyim, Seymur bəy həqiqətən biz onu hər zaman dinləyirik. Onu çox gözəl belə deyim, bu mövzu ilə bağlı və ümumiyyətlə bütün bacarıqlarla, coaching və mentoring ilə bağlı çoxlu bacarıqları var. Özünün dediyim gibi Seymour mərkəzi var ki, belə treninglər və təlimlər verir. Uzun zamandır artıq bu sahədədir. Həqiqətən onu burada görməyimə görə çox sevinirəm. Bir sizin vaxtınızı alıb Seymur bəy də buradadır. Seymur bəy artıq belə deyim, Cənubi Koreyadadır. Mən Qətərdən bağlanıram, Cənubi Koreyadan bağlanıram. Bilirəm orada çox gecdir. Saat artıq bildiyim qədərinə axşam saatlardır, gecə saatlardır belə deyim hətta. Seymur bəyə həqiqətən təşəkkür edirik. Belə bir dəvəti qəbul elədi gənclərimizə, gələcəyimizə belə deyim, əlindən tutmaq üçün belə bacarıqlar haqqında öz məlumatlarını verəcək. Seymur bəy hal-hazırda Cənubi Koreyada bir qrantla əlaqəli bir layihə ilə əlaqəli oradadır. Hal-hazırda karantin dönəmindədir. Biz onun karantin videolarını LinkedIn üzərindən izləyirik. Kim izləmirsə, Seymur bəyi izləməyi tövsiyə edirəm. Şiddətlə tövsiyə etdiyim bir şəxsdir. Onu həqiqətən də izləyin. Çox bacarıqları sizə, sağda-solda duymadığınız bacarıqları siz LinkedIn üzərindən və yaxud onun şəxsi hesabından eşidəcəksiniz. Seymur bəy, sizi salamlayırıq. 85 nəfər, bir də onlayn bilmirəm nə qədər insan qatılıb bugünkü bizim təlimimizə, leadership modulumuza. Necəsiniz? Millət salam, necəsiniz? Hər vaxtınız xeyir olsun. Salam. Milyon dənə söz dedi, Bəhruz Bey, Ceyhun Bey, çox sağ olun. Mən inanmıram ki, onların ən az birinə layiqəm, amma aramızda layiq olanlar görürəm. Emil Bey görürəm burada, Abramet şirkətindən. Emil Bey aqsaqqaldır, əcdahadır. Kənan Bey haqqızı tanıyıram, amma çıxara bilməm hardan. Tapıb çıxaracağım, Cəmilə xanımı görürəm. Adları görürəm, bu Türkay gördüm. Ondan sonra mən biləm, Rəşad İbrahimzadəni tanıyıram, ondan sonra bizim əməkdaşlar var, Məhbubə xanım tanıyıram. Necə samınız? Nə inirsiniz? Nə var, nə yox? Yaxşısınız? Okey, bir də Aysan, bir təbəssümdən görə Kənan bəy haradası tanıyıram, Abbasovu. Çıxara bilməm haradan. Birinci Ceyhun bəy, çox təşəkkür edirəm sizə. Mən ilk dəfə öyrənmişəm ki, Zakatalda UNEK var imiş. Doğrudur bu? Bəli, onların UNEK'in Zakatala filialı var. Ola bildiyim qədərdə 4 il bundan qabaq açılıbdır. Bravo, bravo. Sözün açığı liderlik deyəndə mənim ağlıma birinci Emil bəy gəldi gördüyüm kimi. Niyə Emil bəy deyəcəm? Çünki Emil bəy milyon dənə iş görür də, Avramet'də, orada, burada. Amma onunla yana öz belə deyək də, xanım Hacıyevə, salam xanım, axşamınız xeyir. Onunla birlikdə bu liderlik fəaliyyətini dayandırmır. Birazdan danışacağım indi ətraflı şəkildə. Əvvəlcə Ceyhun bəy, sizə təşəkkür edirəm ki, mən 2 il yaşadığım Qətərdə siz belə deyək də fəaliyyətinizi dayandırmırsınız. Mən Qətərdə 2 il yaşamışam. Çox sevirəm o ülkəni, çox xoşlayıram. Düzdür, maşın sürə bilmirlər, amma nə edəmək olar? Roundabout-larda özünüzü qoruyun. Odur ki,
Qətər çox gözəl ölkədir. İmkanınız varsa gedin, visa free-dir. Visa lazım deyil Azərbaycanlılara. Bəli, bəli. Mən 2 il yaşamışam və Qətərdə belə deyək də, Dubai ilə Doha'nı müqayisə eləyəsi olsam, Dubai qəddar şəhərdir deyərdim. Doha isə çox mülayim şəhərdir. Çünki Dubai'ye düşən kimi siz minimum bir 30 bin dolarınız gedir, ev kirayəsi də olur. Amma Doha çox mülayim şəhər, çox gözəl şəhər. Neyse, başlayaq. Tak, baxım görüm neçə nəfər var dediniz hazırda chatdə, daha doğrusu. 90 nəfərimiz var Silmur bəy. Maşallah, maşallah. Toya bu qədər adam gəlmir. Tak. Çox sağ olun dostlar. Axşamınız xeyir olsun hamınızın. Saat Koreyada. Mən Cənubi Koreyadayam, deyim sizə. Arxadakı view San Francisco'du, yalandan qoymuşam onu ora. Amma hazırda Cənubi Koreyadayam, Seul şəhərindəyəm, paytaxtı. Saat 12:10-dur. Yəni artıq növbəti gündür burada, belə deyək də. Mən bir dəfə San Francisco'da bir dənə investorla söhbət edirdim. O mənə dedi ki, bu siz Cənubə bu mənim başımı götürün oradan, cəmaət bezməsin. Ha, problem yox. Hə, bezməsin, deməsin gözümdəki. Investor çox, amma bu belə daha qəşəngdir. Nə qəşəng. Tak, ay sağ ol. Deməli, investorla söhbət edin San Francisco'da. Fevral ayında mən Facebook'a getmişdim. Facebook'da çoxlu təlimlər götürdüm, çox maraqlı. Facebook'da Mark Zuckerberg'in otağı var orada. Fish tank deyirlər otağa. Çünki hər tərəfdən görünür də o. Tam şəffafdır. O otağın yanından keçdik. Oradan belə dedim, müayyə müzakirə gedir. Özü yox idi Mark kampüsdə. Amma Facebook'da olanda bir dənə investorla söhbət etmə imkanım oldu. Investorun çox gözəl bir sözü var. O mənə dedi ki, sən dedi San Francisco'da yaşayırsansa, sənin lüksün yoxdur saat 11-də durmağa, səhər 11-də durmağa. Dedim, niyə? Dedi, çünki sən durana kimi Asiya qərar verir, Avropa icra eləyir, New York Stock Exchange satır, sənə ancaq nəticə gəlir çatır. Okay? Və sən deyir, proseslərdən kənar qalırsan. Okay? Yəni, bu o deməkdir ki, məsəl üçün, mən baxıram da, Asiyada gün başlayır, Bakıda cəmaat oyanana kimi 5 saat fərq var da. Bakıda cəmaat oyanana kimi 1000 də iş görürəm. Və onlar duranda artıq bütün layihələr hazırdır. Tap-tap-tap e-maillar getməyə başlayır. Ona görə mən Asiyanı çox xoşlayıram. Çünki dünyadan sanki bir addım qabaqda başlayır. Liderliyə gəlincə isə liderlik elə bir bacarıqdır ki, biz vaxtında bunu özümüzdə belə deyək də qazmağa başlasaq, formaya salmağa başlasaq, biraz oramızı rəndələsək, biraz buramızı rəndələsək, lazım olan vaxt çatanda, o vəzifə öhdəlikləri bizə verilməyə başlayanda biz ona hazır olasıyıq. Probationdır, sınaq müddəti daha sürətli keçmiş olasıyıq. Gəlin, qısa şəkildə mən özümü təqdim edim ki, mən sonra bəzilər deməsin ki, Seymur nə gök bulur yalanla. Deməli, mənim adım Seymurdur, mən şəkiliyəm. 2001-ci ilə kimi Şəki Türk Liseyində oxumuşam. Şəki Türk Liseyində oxuyanda Amerikaya hazırlaşırdım, TOEFL imtihanı ilə. Xəyallarla yaşlıdım ki, Amerikaya gedən kimi saçımı rəngini dəyişəcəm, yəni ki, saraldacam, öyle bir xəyallar vardı o vaxtdan. 2001-ci ildə mən Truman State University Computer Science-a qəbul oldum və valideynlərimin imkanı çatmadı deyə orada oxuya bilmədim. Getdim Gəncə Dövlət Universitetinə qəbul oldum. O vaxt mənə lağa qoyurdular, dedilər, hara qəbul olmuşsan Amerikaya, harada oxuyursan Gəncədə. Mənə gəl ki, yaxşı bir tənqid idi o, oradan qəşəng bir şeylər öyrəndim özümə. Magistraturanı Gəncədə oxumuşam, birinci magistraturanı və Dünya Bankı və Britaniya səfirliyində işləmişəm. Britaniya səfirliyində işləyəndə artıq gördüm ki, kariyerə getməyəcək, çünki o vaxtı nişanlandım. İndi liderliyə gələcəm birazdan ətraf şəkildə. Nişanlandım, maşın aldım, ev aldım, bildiyimiz klasik Azərbaycan kişisi belə deyək də, qalışqaları doldurmağa başladı. Evi var, maşın var, hən yaxşı oğlandı, buna qız vermək olar kateqoriyasından. Amma 2006-2007-ci illərdə gördüm ki, daha doğrusu 2008-ci ildə gördüm ki, həyat belə gedərsə stagnasiya baş vermiş olacaq. Və bizim ən böyük düşmənlərimizdən biri stagnasiya da olmaq. İkinci ən böyük düşmənimiz isə stagnasiya da olduğumuzda xəbərimiz olmamaqdır. Bizə bilir ki, hə, progres var xəbərim, amma daha demirik biz stagnasiya yerimizdə sayırıq. Okay? Və ya olur ki, o yerində sayırsan, Michael Jackson eləyirdi bunu rəhmətli, yerində sayırsan, amma qabağa getmirsən də. Hə, stagnasiya. Və 2006-2007-2008-ci ildə radikal dəyişiklik verməyə qərarına gəldim. Nişanı qaytardım, evi satdım, avtomobili satdım və qərara gəldim ki, mən Amerikaya oxumağa gedim. Və Amerikada təhsil almışam, magistraturanı University of Illinois-da oxumuşam. Kepka oradan da əslində, elə oradan da qalıb. Ondan sonra insanda məsəl üçün
Bize Amerika Üniversitesi'nde bize verilen en güzel değerlerden biri oydu ki, ben Amerika taraf değilim, bunu tariflemem. Ama Amerika'da tahsilin güzel masalelerinden biri oldu ki, biz bir defa da ezbere ev tapışlığı görmedik. Ne dedik? Ancak ve ancak biz təqdimatlar edirdik. Təqdimatlar elədiyimiz əsnada isə bizdə liderlik bacarıqları formalaşmağa çalışırdı. Liderlik bacarıqları nələr idi? İnsanları həvəsləndirmək, dinləmə bacarığı, onları başa düşmək, xarizm elementləri, auditoriyanı idarə etmə bacarığı, kiçik qruplarından işləmək bacarığı, sözünüzü lazım olanda effektiv şəkildə olaraq çatdırma bacarığı. Rıza Nüsrətzadəni gördüm burada. Rıza bəy salamlar. Adlar tanış gəldikcə dost arada bir salam verəcəm. Ümid edirəm ki, belə deyək də, stagnation, durğunluq dövrü. Sağ olun, Ayda xanım. Bəli. Hə, qeydlərinizi apara bilərsiniz orada. Dostlar, məntiqsiz gələn şeylər də bölüşün. Nəyə gətirəm sözümü? Və insan belə deyək, bəlkə boşa düşdükcə, bəlkə boşa düşdükcə, o xüsusiyyətləri özündə formalaşdırmağa çalışır. Əminəm ki, aranızda elə adamlar var ki, mən bunu heç çox eləyə bilmərəm demişsiniz. Məcbur qalmışsınız, necəsə eləmişsiniz. Sonra demişsiniz ki, aa, mən necə öyrəndim bunu, mən necə əlimdən gəldim. Right. Salamlar dostlar, hoş gördük. Hə, yavaş yavaş sizdə formalaşmağa başlayıb. Mən istəyərdim ki, bu günlərim konkret suallar üzərindən gedək. Mən Ceyhun bəy bu webinarı təklif edəndə mən qəbul elədim. Çünki özümə bir borc bilirəm ki, belə deyək də, əgər insanlar məni sayıb, mənə nəsə təklif ediblərsə, mənim eşşəkliyim olar ona reaksiya verməsəm, mən ona görə qəbul elədim. Amma mən demərəm ki, hər hansı bir liderlik bacarığı var məndə və ya liderlik necə deyim xüsusiyyəti var. Bir gün qaynana restoranda oturmuşdum. CEO-ların breakfast-ına çağırmışlar məni. CEO-ların səhər yeməyinə çağırmışlar məni. Baxıram ki, mən də ora jeans krasovkada getmişəm. Mən həmişə Azərbaycanda, bu Emil bəy də şahiddir, mən həmişə Azərbaycan təlimlərə çox belə, necə deyim, bəlkə biraz üzr istəyirəm ifadəmə görə, pasiyak vidində gedirəm. Həqiqətən belə, niyə o viddə gedirəm? İstəyirəm ki, insanlarda sadəliyə qarşı bir şey formalaşsın ki, biz insanları geyiminə görə qiymətləndirməməli. Biz insanları bilik, bacarıq, qabiliyyət, özünü aparmasına görə qiymətləndirməli. Nəsə, mən adətən bütün belə deyək də, istər CEO-larla görüşlər olsun, istərsə nazirliklər olsun, bu görüşlər həmişə çalışıram futbolkada, pencək geyinirəm. Pencək və minimalizm ola bilər, hə. Cins və krasovka. Emil bəy şahiddir, mənim cins şalvarımdan bir dənə alanda 5 dənə alıram. Krasovkadan bir 3 dənə alıram. Köynəkdən həmişə bir 10 dənə alıram ki, asan olsun qərar vermək. Misal üçün, bu liderliyin xüsusiyyəti kimi görə bilərsiniz. Qərar vermə prosesini asanlaşdırır. Eyni t-shirtdən 10 dənədirsə, bir fikirləşməm nə geyinəcəm, eyni şey geyinəcəm. Çox vaxt mənə səhnədə və ya webinarda görən insanlar da biləcəklər ki, çox sadə. Nəysə, oturmuşam orada səhər tezən və gecikmişdim biraz. Gəldim, liderliyin xüsusiyyətləri gecikməmək. Bu, nəfir mənim misal üçün. Gəldim, oturmuşam, baxıram ki, biri deyir, mən dövlətdə buranın rəhbəriyəm. Biri deyir, mən buranın rəhbəriyəm. Biri deyir, mən buranın rəhbəriyəm. Hamı da qalsı qaçdına gəl. Mənə çatanda sıra dedim, valla mən işsizəm. Belə deyəndə, hamı dəli çevriləndi, baxdı ki, bu nə, gəzir birim aramızda. Bir nəfər soruşdu, necə onu işsizəm? Dedim, valla mən öz işimi görürəm. Yəni, mən kiməsə işləmirəm, öz işimi görürəm və istədiyim vaxtda işləmirəm. İstədiyim vaxt işləyirəm, istədiyim vaxt işləmirəm, o qalan vaxtda oğlumla keçirməyə çalışıram. Nəyə gətirirəm söz? Mən deyərdim ki, əgər biz konkret olaraq hansısa bacaqları özümüzdə formalaşdırmaq istəyiriksə, birincisi, axının əksinə getməyi, belə deyək də, özümüzə rəva bilməliyik. Demirəm, ey, indidən durun, çıxın meydanın ortasına, nəsə qışqırmağa çalışır, yox. Amma bu, biz Azərbaycanda komplekslərlə böyüyürük. Liderliyin, mən deyərdim ki, ən vacib xüsusiyyətlərindən biri, yavaş-yavaş komplekslərdən azad olmağı bacarmaqdır. Nümunə verim mən sizə. Böyle, keçən ilin yayıydı, parkda oturmuşdum Sabir bağında, laptopuma adətən harda gəldi işləyirəm mən, internet olan yer evimizdir də artıq, düzdür, internet olan yer daha doğru ofis sayılır. Sabir bağında oturmuşam işləyirəm və bir dənə xanım orada uşağını yedizdirirdi, qaşıqla belə, arxasına qaçır uşağını ora bura. Uşaq gəldi, mənim laptopuma toxundu belə arxadan, laptopuma toxunanda anası orada dedi ki, ay bala eləmə, əmi səni döyər. Belə deyəndə mən biraz belə qərib oldum, başımı qaldırdım laptopda. Dedim ki, xanım, niyə əmi döysün də uşağı, niyə uşaq elə söz deyirsiniz, narahat olmayın. Yəni, uşaq qorxmasın da. Dedi, yox, siz bilməzsiniz, nəsə, bla bla bla, mən yola verirdim. Belə baxdım, baxıram ki, modern geyimli, belə deyək də, özünə baxan bir xanım. Nəysə, dedim, qarışmayın, mənə dəxli var ki. Üstündən biraz keçdi. Baxdım ki, uşağın indi, belə deyək də, növbəti qaşıqların ardı gəlir, axı qaşıqlar gəlir. Və oradan iki dənə polis keçir parkdan.
Hanım dedi ki uşağa, ay bala bu kaşığı ye akıncı yoksa polis hem seni aparar. Right? Ona göre biz liftte uşağa salam dedi, uşağa anasının arkasına gizlendir. Okay? Ve bu komplekslerle biz büyürük. Ve o gün bir nefere tanış olmuşam. Derim adın nedir? Deyir ki, nefimede deyir ki Sevinç. Derim aa Sevinç Hanım. Biraz samimi olandan sonra deyir ki, bəs adım Sevinç değil de ilahiyyat adım nümunevi. Derim ben niye Sevinç deyiz? Deyir ki, ne bileyim size etibarım yokuydu ona göre. Adam yalandan ad fikirleştirir. Yani o kadar kompleksle büyüyürük biz. Right? O kadar kompleksle büyüyürük diye konkret olarak bunları özümüze oturtturabilmeyiz. Ona göre komplekslerden azad olmamız getirir yavaş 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 bizim böyle deyik de liderlik, liderlik yolunda öz bacaklarımızı inkişaf ettirmeye. LinkedIn videolarımızda evinizin de sade olduğunu görürük. Hə, hanım ben deyim size çok sağ olun. Evde şey yoktu, bomboş deyip. Aslında hiç ne yok. Uşak bir defa yerde uzandı axırdı. Utandım ona divan aldım. CEO Chief Executive Officer demektir. Minimalist. CEO çok sağ olsun. Tom Riss izah elədi sağ olsun. Rüstem Bey yazdı ki manipülasyon. Ola bilər manipülasyon. Uşağa manipülasyondur. Razıyam, razıyam. Onda belə deyək də, kimi de onu yazan? Rüstem Bey. Liderliğin növbəti cəhətlərindən biri işçilərinizi və əməkdaşlarınızı manipülasyon eləməmək. Okay? Mən deyərdim, bu da yaxşı bir nəticə olar. Dostlar, gəlin belə deyək də, mən sizdən konkret sualları istəyirəm. Korporativ mühitlə əlaqədar. Təcrübənizdən yola çıxaraq belə deyək də, suallar soruşa bilərsiniz. İstəyərdim ki, o suallar istiqamətində gedək. Okay. Amma indiyə kimi mənim elədiklərim arasında mən deyərdim ki, heç vaxt özümü, bizim indi 8-9 nəfər işçimiz olacaq, heç vaxt özümü işlərdən üstün görməmişəm. Bizim işçilərimiz həmişə şahiddir ki, onlar mənim üstümə qışqırmağa səlahiyyətləri də var. Onların belə deyək də, mənim səhvlərimi düzəltmək səlahiyyətləri də var və kritik, konstruktiv kritik eləmək səlahiyyətləri də var. Tak, liderlə müdirin fərqi nədir? Rüstəm bəy yazır, Rüstəm Cabbarlı. Rüstəm bəy, axşamınız xeyir olsun, çox sağ olun qoşulduğunuza görə minnətdaram. Liderlə müdirin fərqi odur ki, lider olmaq üçün müdir olmağınıza ehtiyac yoxdur da. Siz əgər yolda, belə deyək də, deyək ofis işləyirsiniz, okey? Mənim burada yemək verirlər hər gün. Karantində otanda yemək verirlər. O yeməkləri çıxarıb hər gün qapının ağzına qoyursan ki, təmizləsinlər. Onları qoyanda mən o sitə balaca thank you note yazıb qoy. Onu götürən adam, bilmirəm, oxuya bilir, ingilisində oxuya bilmir. Amma mən öz boynuma düşən şey nədir? Onu ora, ona bir təşəkkür edib qoymaq ona. Siz əgər hər hansı bir şirkətdə deyək ki, işləyirsiniz, okey? Rəhbər deyilsiniz. Amma yoldan keçəndə orada, pləkənlə düşəndə orada təmizçi xanım görürsünüzsə, o təmizçi xanıma dayanıb, salam, sağ ol, yorulmayasınız deyirsiniz ki, mən də bu liderlik nümunəsi. Bu, Emin bəy şahiddir. Emin bəy məndə təlimlərdə olub, ona görə təsadını çəkir. Avramet'dən nümunə verəcəm, çünki orada 30 günlük təlim var. Avramet'də mən hər gün təlimə gələndə Avramet'i təmizləyən bir dənə başı bağlı xanım gördüm. Yaşlı xanım idi. Mən hər gün yaxınlaşıb təlimə başlamamışam, xanımdan hal-əhval tuturdum. Hətta bir dəfə gördüm o pləkəni təhlükəlidir, dedim, ay xala, qurbanım, sonra çıxmayın da. O məni tanımır, mən də onu tanımıram. Amma mənim onunla maraqlanmağım üçün əlavə bir belə deyək də, necə deyim, əcdaha olmağınıza ehtiyac yoxdur. Sadəcə oradan keçirəm, mən o insandan maraqlandıram ki, xanım necəsiz bugün? Hətta bizə orada çay, kofi veriləndə, mən gedib ona çay, kofi aparırdım ki, o da bir belə deyək, o nemətlərin dadına baxsın. Məndə həmişə ustalar işləyəndə, məndə evdə ustalar işləyəndə, ustalar işə başlamamışdan qabaq, həmişə nə özüm yemişəm, onları mütləq onlarla da bölüşmüşəm ki, baxsınlar ki, necə deyim, belə bir şey yoxdur ki, mən özüm yuxarıdan aparam. Həmişə özümü belə qəlbə istəyirəm ki, insanların o resursları bölünməyəndə. Tak, davam edirik. Rəhbər əməkdaşlarla dostluq münasibətləri mümkündür. Əlbəttə ki, mümkündür. Əgər onlar onu elə bilmirlərsə, ağa bəy, demək ki, onlarda bir çatışmazlıq var. Hər bir işdə biraz ciddiyyət daha yaxşı olmazmı? Cavablayayım bu sualı. Amerikadan təzə qayıtmışdım, dostlar, adada işləyirdim mən. Adada kitabxanada işləyəndə bir də gördüm ki, oradakı bir işçi uşaqların üstə qışqırır. Sakit durun, vav, vav, qışqırmaya başladı. Dedim, filan kəs bəy, dedim, niyə uşaqların üstə qışqırırsınız? Mənə dedi ki, sən bilməzsən, Azərbaycan qılınc müsəlmanıdır. Onlara üz versən, deyir, astar istəyər. Elə bil ki, özümüz Azərbaycanlı deyilik də. Dedim ki, gəl başqa bir dənə demo eləyək. Dedim, necə demo eləyək? Laptopu götürdüm, getdim kitabxanaya, uşaqların arasında oturdum. Dedim ki, uşaqlar, mən də sizinlə işləyəcəm. Gəlin, fokuslanmaq istəyirəm də, onlara mənə kömək eləyəsiniz. Sizi inandırım ki, dostlar, uşaqlar bir-birini sakitləşdirməyə başladılar, mən heç ağzımı da açmadım. Mahatma Gandhi dediyi kimi, bəzən liderlik var qabaqdan, bəzən liderlik var arxadan, bəzən liderlik var tam ortadan. Siz hardan liderlik eləyirsiniz, onu özün seçə bilərsiniz.
Məsələ burasındadır ki, dostlar, liderlik eləmək hər kəsin, belə deyək də, təbiətinə də uyğundur. Yəni, dəyişəcək. Mən deyə bilmərəm ki, götürək eyni saç stilini hamıya yapışdırmağa çalışaq. Birinə var, birinə bu yaraşacaq, birinə yaraşmayacaq. Bu sizin şəxsiyyətinizdən də asılıdır. Mən daha çox servant leadership deyirlər buna. Xidməti leadership, yəni insanlara qulluq eləyərək leadership, okey? Mənim təlimə gələn insanlara mən sakit durun, oturun yerinizə demirəm. Mən aparıb su verirəm ki, su istəyirsə, buyurun siz de için. Right? O adam da onun qarşılığında elə bir ki, bir özündə bir öhdəlik hiss edir. Bunu əlbəttə ki, Azərbaycanda buna biraz da belə deyək də, diplomatik olub pambıqla baş kəsməyi də öyrənmək lazımdır. Mənə elə gəlir ki, bu verdiyim nümunə sizə çox gözəl bir nümunə olacaq. Tak, hər bir işdə Savad Kərimli, Savad maraqlı sualdır. Priyaniki Kunut belə deyək də, çubuq və kök nümunəsi beləsi olsa, əlbəttə ki, biraz ipləri yığmağı bacarmaq lazımdır. Amma xasiyyətinə irəli gələk, mən daha çox insanların öz seçimlərini aram. Yəni, insana bir sözü bir dəfə deyirlər də, yaxşı at özünə qamçı vurdurmaz. Salam, bütün vakansiyaların əsas öhdəliyi nə? Vakansiyaların əsas öhdəliyi komandada işləmə bacarığıdır. Bütün vakansiyaların əsas öhdəliyi, bağışlayın da 12-dən sonra tuturmaya da tifoy tərəfə düşdü. Sizin fikrinizcə bu komandada necə bir anlayışdır? Biz gənclər bu öhdəliyi necə başa düşək? Deyim sizə dostlar, bütün vakansiyaların əhdəliyi komanda. Deməli, Azərfonda mənim çox yaşayan bir dostum var. Adı Samir Əmirovdur. LinkedIn-də tapa bilərsiniz. Azərfondan kimsə varsa, aranızda tanıyırsa çox güzel. Samir Əmirovla mən eyni Türk liseyində oxumuşum. O məndən bir sinif yuxarıda oxuyur. Samirin çox gözəl bir sözü var. O deyir ki, biz insanları işə götürəndə texniki bacarıqlarına görə işə götürürük. İşdən çıxardanda, misal üçün baxırıq, Excel bilirmi bilir, SAP bilirmi bilir, bir C-ni, bir S-ni bilirmi bilir, nə bilim, hotel management sistem bilirmi bilir, ingilis dili bilirmi bilir, Word, Excel bilirmi bilir, həbsə götürdük bunu işə. İşdən çıxardanda diqqətini heç kimi Excel bilmir deyə işdən çıxartmırlar. Heç kimi işə götürəndən sonra ingilis dilini öyrənmədən deyə işdən çıxartmırlar. Nəyə görə işdən çıxardılar? İnsanlar yola gedə bilmədi, qeybət elədi, kiməsə dalaşdı, vaxtın işə gəlmədi, hesabatları vaxta çatdırmadı, time management yox idi. Müxtəlif soft skills olmadığına görə işdən çıxardılar. Ona görə də bəlkə də onun CV-ni doldurmaq üçün yazırlar bu komandada işləməyi bacarır. Amma intervyuların çoxunda yoxlaya bilmirlər siz komandada işləyə bilirsiniz ya yox. Ancaq siz işə götürəndən sonra baxırlar ki, komandada işləyə bilirsiniz ya yox. Komandada işləmək bacarığı dostlar, bir liderliyin xüsusiyyətidir, bəli. Bəzən egonuza bəzi sözləri yedirməyi bacarmanız lazımdır. Kimsə rahat rahat durub deyə bilmədi ki, Seymur sən səhvsən. Tərinlərdə olurdu, rahat rahat qalxıb deyirlər ki, Seymur bu səhvdir. Mən belə baxıram, deyirəm, okey, nümunə verim sizə. Bir dəfə mən təlim keçirdim bankların birində və səhər tezdən idi, 9 idi. Çox belə deyək, təcrübəli bir insan ayaqlarını uzadıb oturmuşdu, mənə göstərdi 25 nəfərlik auditoriya, mən əlini göstərdim belə və bu patsam bizə nə öyrədəcək? Belə deyəndə səhər 9-du və ilk açılış belə başladı təsəvvürün, təlimin ilk sözü budur. Mən də həmən adamı salamladım, dedim sabahınız xeyir olsun, çox sağ olun ki, dəyərli vaxtınız ayıb gəlmişsiniz, dedim bu patsanın adı Seymurdur, siz Seymur da deyə bilərsiniz, patsanı deyə bilərsiniz, nə siz deyə bilərsiniz, amma mənim adım Seymurdur. Və ona tərs cavab vermək əvəzində mən soruşdum ki, neçə ildir dedin bankda işləyirsiniz, dedi 14 il. Dedim ki, 14 ildə mənə kimi neçədənsin görmüşsünüz, dedi 1000 dənəsin. Dedim, mənə kimi neçədənsin, suz aparıb suz gətirərsiniz, dedi o qədər, dedim maşallah. Dedim, bəs yaxşı 14 ildə o bilikləri niyə saxlamışsınız orada? Nə yığıb saxlanmışsa orada. Bölüşün də bizlə. Və dedim, bu günlərim siz təlimdə iştirakçı deyilsiniz. Bugün təlimçi sizsiniz. Mən bura figür kimi qoyublar, mən fasilitatoram. Amma tam öyrənməni sizdən eləyəcəyik. İki gün o adam mənim dostum oldu. O adamı mən acılaya da bilərdim. Deyədim ki, otur yer və qulaq as. Bugün məlim mənəm. Və adam da eləyərdi onu. Amma məndən zəhrəsi gedər. Amma mən onu qazandım. İki gün. O da Emil bəy, yenə Emil bəy nümunə verim. Emil bəy şahiddir ki, bizim təlimlərdə çox təcrübəli həkimlər gəlirdilər. Ömrünü tibbə həsr eləmiş həkimlər mənə təlimdə otururdular və birinci gündə onlar konkret olaraq belə qapalı düşüncə tərzindən gəlmişlər ki, bu uşaq bizə nə dərs keçəcək. Amma o adamları belə deyək də, mən deyərdim ki, bir neçə şəxsi keyfiyyətlərdən istifadə edərək o adamları mən hamımıza qazandırdım. Hamımıza qazandım deyə, oradan başladı öz təcrübəsini bölüşməyə.
Yəni mən deyərdim ki, dostlar insanları acılamağa vəznə, insanlara xoş söz deməklə. Rosenthal effekt yazıram bura onu. Rosenthal effekt. Ondan Rosenthal effekti çox yaxşı oxuyun. Tak suallar davam edirəm. Lider mən yox biz deməyə bacarandı. Əla Tomris çox təşəkkürlər. İşlərinizin qışqırmaq səlahiyyəti olduğunu bildirdiniz. Bəli, sevinc məmsə qışqırmadan. Qışqırmadan da, yəni qışqırmaq deyəndə biz necə məmsə döymürlər. Mən də Azər bəy. Yəni çırpmırlar da. Prosto rahat rahat sözlərin qaldıra bilirlər. Məsəl üçün bizdə Anar var, Sumqayıtlı uşaqdır. Anar rahat rahat mənə deyir ki, Seymur, gecikdi mənim maaşım. Bu oldu, bu oldu. Hətta nədən adı? Keçən dəfə çox səlahiyyətli danışdı. Özüm-özümə baxdım ki, dedim bəlkə mən çox səlahiyyətliymişəm uşaqlar. Azərbaycan sayağı ənənəvi idarə etmə metodundan CEO-ları necə çəkindirmək olar? Emil bəy, özümüz dəyişərək. Biz dünyada iki nəfər dəyişə bilərik dostlar. Özümüzü, bir də bəlkə biraz uşağımızı və salam. Emil bəy, sabahlarım sizə hansı rəhbər olanda o insanları elə idarə eləyərsiniz. O insanlar böyüyər, onlar kimisə elə idarə eləyər. Elə eləyə. Ancaq belə, başqa heç bir şəkildə heç nə dəyişə bilmərik. Salam, bəzi təqaüd proqramlarında liderlik bacarığı və yaxud təcrübəsi tələb olunur. Buna nələr daxildir, nəyə qeyd etməliyik? Hər hansı bir qrupa düşəndə iki növ demək var. Mən hansı qrupdanam? Demək var. Hansı qrup? Kimlər məndəndir? Demək var. Futbol oynayır səsəbirlik. O vaxt uşaqlıqda oynayırdıq, biz. Uşaqlıqda futbola düşən kim deyir ki, mən kimlərdənəm? Bu liderlik deyil. Kimlər məndəndir? Bu artıq liderlik eləməkdir. Çalışın, liderliyi oradan apararsınız. Rəsmən ömrümün ən keyfiyyətli saatlarını yaradım. Ha, inşallah Elşan xanım, çox sağ olun, inşallah. Elə demin tələsməyin, daha keyfiyyət vaxtlarınız olacaq. Taksimir bəy, komandadakı negativ lider varsa və digərlərini də öz ətrafına çəkmək üçün əlindən gələn edirsə, həmin insana qarşı nə cür davranmaq lazımdır? Və privately yazdığınıza görə adınızı çəkməyəcəm. Sizsə çəkə bilərəm, amma bilmirəm niyə privately yazmışsınız, ona görə adınızı çəkməyəcəm. Mən deyərdim ki, o adam negativ liderlik varsa, dostlar, iki dənə seçiminiz var. Ya dözüb işləmək müəyyən səbəblərə görə, ya da təzə iş axtarmaq. Aydındır, yəni sözlərini sərbəst ifadə etməyə şərait yaradırsınız. Belə çox sağ olun, əziz Azər bəy, Allah razı olsun. Çox zaman müdir işçiyə səmimilik göstərəndə, işçi bunu düzgün anlamır və çalışır bundan istifadə etmək. Bu sərhədi necə keçməmək lazımdır? Ha, çox gözəl bir sualdır, Amir bəy, cavablayım sualınızı. Səs tonu ilə. Əgər mən sevincə bir iki şeyi çox ciddi şəkildə desəm, mən əminəm ki, sevinci öz payını alacaq. Yəni ki, hiss elədi səs tonunda. Mən artıq nəsə deməyəmə də ehtiyac yoxdur. Əgər Arifə bir işarət kifayətdir sözü elə belə çıxmıyor. Azərbaycan dilinin çox gözəl atalar sözləri var. Və hər bir atalar sözünün arxasında dünya dayanır. Əgər doğrudan da lider olmaq istəyirsə, oturun Azərbaycan atalar sözlərini öyrənin. Arifə bir işarət kifayətdir və ya necə deyim də belə deyək də, o yaxşı at özünə qamçı vurdurma söhbətində mən deyərdim ki, o mən sevincə bir şeyi intonasiyamı dəyişərək deyirəmsə və o ondan mesaj alırsa hər şey qaydasındadır. Ondan mesaj almırsa mənim üçün siqnaldır bu. 1, 2, 3 növbət dəfə deyirəm ki, sevinç çox təşəkkür edirəm xidmətlərinə görə özündən belə deyək də müğayət ol, çox sağ ol. Da, it's okay, səhvən private gəldi. Hə, bayaq sual soruşan Hökumət xanımıydı. Çox sağ olun. Seyim bəy, özünü çox təbliğ, özü haqqında çox danışan insana nə yaxşı necə cavab vermək olar? Çox, Aygün xanım, axşamınız xeyir. Aygün xanım, mən deyərdim ki, icazə verin, biraz daha çox danışsın. Hətta ona deyin ki, nə maraqlısan, nələr öyrəndim səndən, çox sağ ol. Yəni, onu deyə bilərsiniz. Bu adam danışmaq demək ki, ehtiyacı var da. Demək ki, heç kimə danışa bilməyib, heç kimə bölüşə bilməyib. Və sizin eləyə biləcəyiniz ən gözəl şey onu biraz qaldırmaqdır. Dinleyin, dinleyin, qal, danışsın, danışsın. Sonra baxın, nə götürə bilərsiniz o adamla. Hər bir insandan nəsə bir şey götürə bilərik yaxşı. Danışır, danışır, Aygün xanım, ona deyin ki, ha, səndən bunu götürdüm, olar mı onun icazəndən istifadə edeyim? Qoy adam özünü yaxşı hiss eləsin. Liderliklə bağlı ilham və ya mentorluq üçün kimə müraciət etmişdiniz və ya edirsiniz? TB The Real OG. Wow, I love your name. TB The Real OG. OG. 50 cent qələt eləyər belə adın yanında. Okay. Liderliklə kimə müraciət eləmişsiniz? Mən deyərdim ki, dostlar, bəzi şeylər deyim sizə. Binəqədi, mən Binəqədidə belə deyək də, valideynəm orada yaşayır. Mən həmişə deyirəm ki, Binəqədidən San Fransiskoya aparan yol. Həmişə elə danışıram. Yəni hardan gəldiyimizi unutmamaq. Da mən Şəkinin kəndində, nə deyim, kolqotka geyərək böyüyən uşağam da. Uşaqlığımızda kolqotka geyidirik. Da xüsusilə 84 təvəllüdlü. Təzə nəsillər bunu bilməz yəni. Yəni hardan gəldiyimizi bilməliyik də, onu itirməməliyik. Deməli, mən Binəqədiyə köçəndə, valideynlərim oraya köçəndə, gəlin sizə qısa bir hekayə danışım. Binəqədi it günündə idi o vaxt, hətta bir dəfə mən neftə yıxılmışdım. Söymədiyim heç də qalmamışdım. Sonradan gördüm ki, heç nə dəyişmir, özümü dəyişməliyəm. Binəqədə bizim bir dənə təzə qonşumuz var idi orada.
Ve bu komşu ağaç satır. Küçədə ağaç satır. Bildiyiniz bağ evlərinə, yolun qırağında ağaç satır. Bir iki dəfə söhbətdə gördüm ki, bu kişi çox dərin insandır. Nə olsun ki, mənə bağışlayın, cırıq şalvar geyinir, palçıqlı köynəyi var. Amma görürüm ki, dərin insandır. Mən bu kişidən icazə aldım. Dedim, olar mı mən gəlim yayda bir 3 gün siyansa vaxt keçirim? Dedi, ay bala, sən oxumuş adamsan, sənin mənim yanımda nə işin var? Belə dedim ki, nə olsun ki, oxumuşum, mən əlindən gəldikəsə kömək edəcəm. Mən o oxumuş diplomumu qoydum qırağa, getdim palçıqca bu kişiyə kömək eləməyə. Və keçən yay, ondan əvvəlki yay, 3 yaydı gedirdim bu kişinin yanına. Bu il gedə bilməmişəm, amma necəsə fürsət edib gedəcəm yenə. Bu insandakı insanlarla danışıq tərzi, insanları cilovlama, insanları belə deyək də, ələ alma bacarıdır, zarafət etmə bacarıdır, lori dildə danışma bacarıdır. Və siz dostlar, biz bəzən qabiliyyət və bacarığı yeni bilikləri God level adamlarda axtarmamıza ehtiyac yoxdur. Balaca uşaqda bizə nəsə öyrədə bilər. Mağazada, belə deyək də, ət doğrayanda nəsə bizə öyrədə bilər. Kassada işdən nəsə öyrədə bilər. Xadimə də bizə nəsə öyrədə bilər. Anamız, atamız da nəsə öyrədə bilər. Professorumuz da nəsə öyrədə bilər. Məsələ burasındadır ki, biz öyrənməyə lokatorlarımız açıqdır mı? Radarlarımız açıqdır mı bizim qəbul eləməyə? Yoxsa biz, belə deyək də, qalın dərimizlə işinə götürə bilmirik heç kimdən. Ona görə də mən deyərdim ki, kimdən nəsə öyrənmək əvəzinə öyrənməyə hazırıqmı ona baxaq. Liderlik testləri olur internetdə. Siz hər hansı bir psixoloji test bilirsiniz ki, lideri olub olmadığımızı yoxlayın. Rəşad bəy, 16personalities.com 149 dollarlıq testi cavablar. Məndə pulsuz var. İstəsəniz onu sizə verə bilərəm. Ceyhun bəy, əlaqə saxlayın. 16personalities.com yazdım testin adını. Oy, bağışlayın, privately yazdım. Onu mən dəyişirəm, eləyirəm, send to everyone, 16personalities.com. Bunu eləyin, bir də Thompson var. Thompson's report var. Onu eləyin dostlar. İkisi də pullu testlərdir. Test pulsuz, pulludur. Ah. Test pulsuzdur, nəticələr pulludur. Testləri keçin, mənlə və ya Ceyhun bəylə əlaqə saxlayın. Mən onu sizə göndərəcəm. E-mail adresimdə yazıram. saymore@saymoreinfo. E-mail adresi göndərin. Buyurun Rəşad bəy, xoşdur. Bugün uğurlu liderlərin ən vacib atributları hansılardır sizcə? Ola bilsin bununla bağlı danışmamız bir balaca gec qoşuldum. The real OG deyim sizə. Mən deyərdim ki, liderlərin birinci atributu işlərini öyrənməyi bacarmaqdır. Niyə? Sevinç komandamıza gələndə təzə biliklərlə gəldim. Mən lokatorlarımı açdım, dedim ki, nə öyrənə bilərəm. İkincisi, mesajlarınızı düzgün çatdırmağı bacarmaq lazımdır. Yəni mən deyəndir, ancaq mən deyən olacaq deyə bir şey yox. Üçüncüsü isə mən deyərdim ki, nə oluruqsa olaq dostlar, lider olmamışdan qabaq birincisi adam olmaq lazımdır. Yəni ya insan ya adam ikisindən biri hansı seçirsə seçin, adam olmamız lazımdır. Yəni günün axırında şahmatı xatırlayırsınız da, şah da oyun bitəndə hamı eyni qutuya gedir, düzdür? Rusunda desək, peşka da, piyada da eyni qutuya gedir, şah da eyni qutuya gedir. Bir də bayaq effektin adını da Rosenthal'a bağışlayın, yazdıram. Rosenthal effect. Bununla əlaqədar mənim TED Talk'umda var. Rosenthal'a qədər TED Talk var Dubai'da. Almanya'daki de maraqlı TED Talk'da, onu da baxa bilərsiniz. İmam bəy yazır, mənim sualım. Like biz lider olaraq necə measure uğurumuzu edək? İmam bəy, quzu kəsərəm sizə. Bir də yazın, onu başa düşmədim. Bir də bayaq, onu da yazdım, Rosenthal'a deyim. Okay. İmam bəy, zəhmət olun, sualınızı təkrarlaya bilərsiniz. Başqa nə sual var? Sıxmıram ki, dostlar, beziniz mənim yəni ki. Mən deyim sizə, ən gözəl effekt bilirsiniz nədir? Mən danışmağı dayandıranda deyir ki, aa, nə yaxşı sakitlik var. Görürsünüz. You love the silence, right? Xoşunuz gəl səssizlikdən. Qətiyyən sonra çox sağ olun. Bizdən yaşlı insana işdə nəsə tapışıranda onların sanki xətirlərinə dəyir. Necə müraciət? Əla sözdür Kənan bəy. Cavablayayım sizi Kənan bəy. Qəşə sualdır. Deməli, mən bir gün bir dənə şirkətdə təlim keçməyə getdim. İlk dəfə idik o şirkətdə təlim keçəsi idim. Deməli, şirkətdə mənə 72 yaşlı iştirakçı gəlmişdi. Zavod sex təlim şirkətidir, daha doğrusu təlim idi. Bu kişi, həmən əməkdaş, 30 ya da 40 il idi ki, sex müdürüydü, zavod müdürüydü bu adam. Okay? Ah, baş, belə də bildiyiniz yaşlı dayda. Kəri girəndə, ayaq üstə dedim ki, hamın yanında dedim, axsaqqalımız gəldi ki, belə mənə bax. Dedim, axsaqqal, xoş gəldiniz. Sabahınız xeyir olsun, çox sağ olun da gəlmişsiniz. Buyurun, keçin, oturun. Dedim, adınız nədir? Dedi, Bəybala. Dedim, Bəybala, bəy. Mən sizə bəy sat demək istəyirəm. Olar mən sizə dayı deyim.
Bu da bala neysin derim. Dedim ben de sizin nedeniniz. Bu təlimdə valla, necə deyim, mən sizə nəsə öyrədəcək səlahiyyətim də yoxdur. Amma birdən nəsə faydalı desəm, götürərsiniz də onlar, bəlkə nəsə işinizə yarayır. Bilirsiniz dostlar, o çıxanda mənə dedi ki, mən dedi 2 saatlik gəlmişdim bura. 2 gün, mən də adın təlimlər 2 gün olur ona görə. 2 gün dedi həzz aldı. O insanı mən düşmənimə vəzində dostuma çevirdim. Nəylə? Birinci onun üstünlüyünü qəbul eləməklə. Mən ona göstərdim ki, sən məndən üstünsən, sən məndən yaşlısan, sən məndən təcrübəlisən. Amma ola bilər ki, mən də nəsə faydalı bir şey deyim. Dostlar, mən 38 ölkədə olmuşam. Elə belə gəlib çıxmamışam oralara, boş-boşda fırlanmamışam. Nəsə öyrənmişəm və nəsə geri gətirməyə çalışmışam. Yəni, pasportumu, 4-cü pasportumdayım hazırda. 38 ölkədə olanda mütləq başıma nəsə gəlir, nəsə itirmişəm, nəsə tapmışam, nəsə ardası itmişəm, çətinliklərdən keçmişəm, nəsə öyrənmişəm. Və onları da insanlarla bölüşəndə insanlar real dəyər görürlər. 16personalities.com bəli, lider olaraq uğurunuzu necə ölçürsünüz? Mən deyərdim ki, İmam bəy, çox sağ olun, əzizim sualınıza görə. Lider olaraq uğurunuzu... Nə bilim, məncə uğur ölçmək zad lazım deyil axı. Just be nice and yani, davamlı bir şəkildə o elədiyinizi davam eləməyə çalışın və hər gün baxın ki, necə daha yaxşı eləyə bilərsiniz. Əslində, maraqlı sualdır. Sual cavabım yoxdur, İmam bəy. Cavab bilməm hələlik, geri qayıdaram ona. Tak, davam eləyim. İmam bəy, qayıdacam sizin sualınızı. Bayaqki saytın və effektin adını yazdılar əməkdaşlar, çox sağ olsunlar. Əli Məmmədov, mən təşəkkür edirəm sizə əzizim. Cavablayacam sizin sualınızı. Salam, hansı kitabları məsləhət görə bilərsiniz? Arzu xanım, sizə indi Əjdaha kitabxana verəcəm. Mənim şəxsi kitabxanamdır. 500-dən çox kitab var. Alın, hamısını oxuyun. Bit.ly Seymour Books yazdım. 500-dən çox Amazonun ən yaxşı satan PDF-ləri var orada. Sizdən bircə dənə xahişim olacaq. Heç kimə satmayın onu. Başqana hədiyyə edə bilərsəm, heç kimə satmayın. Haradasa görsəm satırsınız, batdınız. Uğurlu lider olduğunuzu ətrafındakıların sizə münasibəti müəyyənləşdirilmi? Yox. Hökumət xanım, qətiyyən yox. Ətrafındakı insanlar subyektivdirlər. Səhv də ola bilər, içkili də ola bilər, keyfi də ola bilər, əsəbi də ola bilər. Niyə mən onların fikrinə görə durub oturmalıyam ki? Konkret olaraq yox. Əgər onların fikrinə durub görə otursam, onların istədiyi formaya düşəcəm. Yadınızdadır ata eşək oğul söhbəti. Gəlin tərsə deyim də. Ata oğul eşək söhbəti yadınızdadır. Hökumət xanım və ya Cəminə xanım və ya kimsə soruşdursa, mən deyər Güllər xanım, cavablayacağam qeydinizi. Mən deyərdim ki, başqalarının dediyinə durub oturmağa əvəzinə çalışın özünüzdə o şəxsi brendinizi formalaşdırasınız və şəxsi brendinizin üzərində işləyəsiniz. Yavaş-yavaş onu yaxşılaşdırasınız, okey? Yəni başqalarının dediyinə durub otursanız bir deyəcək oxu, bir deyəcək oxuma. Tak, kitablara baxmışam, heç birinə IQ-m çatmır oxumağa. Güllər xanım, özünüzü elə underestimate eləməyin. Kifayət qədər qiymətli və dəyərlisiniz. Yavaş-yavaş oxumağa başlayın. Sizcə düşdüyünüz mühitdə özünüzü tez göstərmək və ətrafların diqqətini tez çəkmək liderlik əlaməti və özünü axmaq kimi bürüzə vermək. Gəlin onun ortasını tapaq olar, Aygün xanım. Siz dedikləriniz 2 dənə fərqli krainistdir. 2 dənə fərqli spektrumun fərqli ucudda. Biri düşən kimi çox səslə basır, belə boş qabdan çox səs çıxar. Mən boş olduğum üçün çox səs çıxır, görürsünüz. Amma el insanda var ki, Cem bəy, maşallah, səsini çıxartmırsan. Çünki doğrudan bu adam çox dolu insandır. LinkedIn-də qurdalayın. Dünən gecə mənə mesajda yazdı ki, utandığımdan yerə girdim, çıxdım. Amma özünü axmaq kimi göstərməyə ehtiyac yoxdur, bir üzə vermək. Sadəcə olaraq, Aygün xanım, dinləyən, elə deyək də, dinləyən modda olsanız, dinləyən öyrənmə modunda olsanız, öyrənməyə açıq olsanız, o, belə deyək də, daha yaxşı keyfiyyət kimi görünür. Mənim 23 yaşıma özümü necə tapa bilərəm? İlahi məqsədimi tapa bilmirəm. Çox sıxıram buna görə. Sizcə insanı. Rəşad bəy, əzizim, everyone, hər kəsə yazdığınıza görə səhvli şəkildə deyirəm. Bu mənə gəlir ki, fərdi şəkildə müzakirə olunacaq bir şeydir. Rəşad bəy, əzizim, siz mənə e-mail yazın, ətraflı söhbət apararaq olar. Yusif bəy Abbasov, salam, hər iş həyatının öz mühiti olduğu kimi liderlik bacarığının, komandada işləmək və s. bacarığının öz mühiti ola bilər. Bir insan bir yerdə uğurlu olduğu halda digər yerdə uğurlu ola bilmir. Əgər beləcə şirkətlər işçi qəbul edərkən, niyə bu tip bacarığının? Vüsif bəy, çox gözəl mövzə toxunmuşsun. Ona görə mən həmçə deyirəm ki, hər bir şirkətin uğuru işə götürmə prosesindən başlayır. O recruitment deyir ya, interview deyir ya, bax o prosesdən başlayır. Mən həmçə deyirəm ki, bizim komandada əməkdaşlara, dostlar, bizim komandaya gəlirsinizsə, bax bu yaxınlarda Heydər adlı oğlan işə götürdük. Heydər bilmirəm, buradadır, burada deyil. Heydərdir, LinkedIn-də tapa bilərsiniz. Heydərə konkret bir söz dedim, Heydər,
bizim komandaya girirsənsə, bizim komandadan çıxmaq yoxdur. Ha. Özü də bax, sevinclə şahiddir. Dəfələrlə soruşam ki, uşaqlar, bizdən getməməyin üçün mən eləməliyəm? Yəni, çünki yaxşı insanı tapmaq çətindir. Okay? Yəni, insan keyfiyyətlidirsə, onun qədrini bilmək lazımdır. Şirkətlərdə ən böyük problem bilirsiniz nədir? Nizaminimiq lüdey net konsepti. Əvəz edilməz insan yoxdur konsepti yola çıxırlar. Bu səhv bir şeydir. Əlbəttə ki, o insan əgər bir dəyər gətiribsə, sonu tapa bilməyəcək artıq. Getdi. Zəhra xanımı görürəm, Zəhra xanım axşamımız qeyd. Üzəm komandanız nə işlə məşğuldur? Əli bəy, onlar da satış da var və proqramlaşdırma da var. Seymour Training and Development, seymour.info yazıram bura. Seymour.info şirkətimizin əməkdaşları satışla məşğuldurlar. getwelp.com-un əməkdaşları isə kodlaşdırma ilə məşğuldurlar. Bizim ekstra team building qalıb, aha, quzu kəsərəm Seymil bəy, baş üstə, baş üstə. Qayıdım inşallah düzəlsin. Pərvanə xanımla görüşmüşdüm bir dəfə gəlib. Amma bir dedikdə pandemiyadan sonra, hər şey qaydandan sonra gözüm üstə yeriniz var. Tak, necə söhbət aparmaq lazımdır ki, insanlar sıxılmasın, dinlənilək. Burada səs tonu rol oynamır. Zeynəb xanım, bəli, bəli, bəli. Əgər özlərinizdə konkret olaraq istər liderlik olsun, istər peşəkar fəaliyyətinizdə, istər şəxsi inkişafınızda birinci üzərində işləyəcəyiniz bacarıqlar, belə deyək də, toplusu ünsiyyət bacarıqlarınızdır. Nöqtə. Danışığınız, dinləməyiniz, mimika jestləriniz, bədən diliniz, insanlarla dil tapma bacarığınız, qruplarla dil tapma bacarığınız və ümumilikdə dediyim kimi bu ünsiyyət bacarıqları zon tikinin altında, ünsiyyət bacarıqları çətirin altında bu bir-bir elementlərin hamısını üzərində işləməlisiniz. Xaricdə hansı fakültəni master oxumağı tövsiyə edərsiniz? Aynur, quzu kəsərəm sizə. Çox geniş sual. Mən sizi tanımıram. Nəyə həvəssiz marağınız olduğunuzu da bilmirəm. Yəni, burada yalandan cavab verməm düzgün olmaz. Aynur, zəhmət olmasa fərdi şəkildə e-mail yazın. Bunu müzakirə edək olar. Sözüm, insanlara fayda verməyin ən yaxşı yolu nədir? Fərid bəy, çox gözəl sualdır. İnsanlara fayda verməyin ən gözəl yolu mən deyərdim ki, özünüzün düzəməlli insan olmağınız. Yəni, misal üçün, mən həmçə deyirəm ki, mən Qarabağı alada bilməyəcəm. Döyüşəsi halımda yoxdur. Yəni, hamı yalandan göpbulu çıxır ora, mən nik deyiləzim. Döyüşəsi halımda yoxdur. Deyinəsə çox yəni, yalandan danışası deyiləm də. Amma niyə bilərəm? Vergilərimi ödəyəcəm, düzəməlli adam olacam, küçədə heç nəyə zərər vermərəm, oğlumu düzəməlli böyüdəcəm və çalışacam ki, hətta faydam olsun, okey? Nə bilim, yəni nəyisə qırmaram, sındırmaram, nəyisə yerə atmaram, çalışaram kiçik-kiçik şeylərdən başlayaq da. O gün mərkəzi parkda idman edirəm, səhər tezdən fikirləşirəm ki, bu insana niyə bir-birinə salam vermirlər? Səhər hamı sifətini başına aşağı salıb gedir. Sonra məclisdə onu düşdü ki, birinci özün salam verməlisən, dayı qardaş. Başladım hamıya salam verməyə orada sabahınız xeyir, insanların üzü açılmağa başladı. Rahim bəy salam, axşamınız xeyir, necəsiniz? Rahim bəy də qızıl insanlardandır. Tak, salam, necəsiniz? Adamlar ilə ünsiyyəti başlamaq üçün necə bir suallardan başlamaq lazımdır? Çalışanlar haqqında, Alsu xanım, onlar haqqında maraqlı suallar soruşa bilərsiniz ki, hə, yox sual, yox, ətraflı sual ki, nə işlə məşğulsunuz, nədə maraqlarınız, nəyini saxır vaxtlar, nə üstü işləyirsiniz? Belə suallarla insanlarla belə deyək də, münasibət başlaya bilərsiniz. Çalışın ətraf şəkildə məlumat versinlər. Hah, maraqlıdır, biraz da deyə bilərsiniz, başqa nə tərəfləri var? Okey, sonra, tanıdığım adamları gördükcə onu göz salamlaşıram. Fərhad Kərim də tanış gəlmək adardansa, Sevinç Əskərli, Sabina Vəzir, Vəzifofa, Vəzirofa. Okey, nice last name. Da-da-da. Başqa sual yoxdur yəqin ki, yoxsa var? Sıxılmırsınız ki, uşaqlar, dostlar. Məncə sıxılmaz. Dəyərli vaxtınızı ayırdığınız üçün dediyim kimi də çox təşəkkür edirəm. Baxın, başqa nə suallarınız var? Okey, çox sağ olun. Münasibət qurmaq istədiyimiz insanla necə əlaqə yaratmaq olar, Fərid bəy? Münasibət qurmaq istədiyimiz insanla necə əlaqə yaratmaq olar? Amerikalıların çox sadə bir prinsip var, salam verməkdə. Diqqət eləmişsə, Amerikada hamı hi ilə başlayır. Hi, right? Yəni, mənə gəl ki, insanlara... Hə, bir şey deyim, Fərid bəy. Fərid bəy, də deyəsən bunu soruşan, düzdür, Fərid Səfərli. Fərid bəy, məsələ burasındadır ki, biz bəzi şeyləri unuduruq. Biz unuduruq ki, biz elə bilirik ki, biz salam verdik. Və ya insanlara münasibət qurmaqsa, insanlar onu qəbul eləmədir, bizə də problem. Dostlar, bizdə deyil problem, uşaqlar. Kimsə bizlə münasibət qurmaq istəmirsə, o tərəflərdir problem. Deyim sizə niyə? Ya kompleksi var, ya qorxur, ya çətin münasibətdən çıxıb, ya indicə evdə, nə bilim, ayağına qab dəyib, ya maaşın kəsilə, işdən qovublar. Yəni, necə deyim, bilə bilmərik də kimin nə çətinliyi var.
nece diyeyim yani öyle insanlar var ki yalandan gülürler mecburla işe gelip ofise gelip ama evde milyon tane derdi var. Bu insan üstüyet kurmak istemiyordu. Onun öz divarları var özünün. Okay? Kompleksleri var. Nece diyeyim? Sevdiği insanla dalaşır. Ona göre de eğer insanlar sizinle münasibet kurmakta çetini çekirse yani ben deyirdim ki çalışın ki özünüzü pislemeyesiniz. Deyirsiniz ki siz elinizden gelen elədir. Testin nəticəsi TB the real OG. Siz niye bizim söhbətimizdə test edirsiniz ki? Quzu kəsərəm sizə. Okay, zarafat edirəm. Sizin her gün tərifləyib sonunda qəpi alan Amerikanı danışın. Haa, maraq söhbətdir. Emin Bey, çox sağ olun. Gəlin bunu da danışım, sonra yavaş yavaş sualları intensivləşdirək, yekunlaşdıraq. Deməli, New York'da birinci günüydü. Səhər tezdən çıxdım, başladım ofisə getməyə. Qış idi, fevral. Çovğun. Belə deyək de, New York'da qar, dağılır aləm. Səhər tezdən pulsuzluğun dərdindən 2 saat yol gedirdik biz. İnvestisiyamız hələ gəlməmişdi. Mən Enrique adlı belə deyək de, ortağım var. Onunla səhər tezdən çıxmışıq, gedirik. Və birinci gündür. Və gördüm ki, 11. küçədə orada bir dənə zənci dayanıb küçədə. Əlində stəkanla belə. Stəkançı gəplər var, sirkəlir gəplər və hamıya kompliment deyir. Deyir, aa, sənə saçın gözəldir, nə qəşəng ayaqqabıların var, günün gözəl olsun. İngilizcədə, you got great shoes, nice day, nice hair, nice bag, nice jacket, have a lovely day. Herkəsə bir dənə kompliment oluyor. Mənə maraqlı gəldi ki, bu nə kreativ dilənmə yoldu da, belə deyək, düzdür, çox kreativ bir dilənmə yoldu. Sonra ikinci gün evdən çıxanda şu fikirləşəm ki, görəm bu dayda orada olacaq. Getdim nəyəsə, görəm oradadır. Yenə hamıya kompliment oluyor. Üçüncü gün belə. Dördüncü gün çıxanda ortağıma soruşam ki, deyirəm, səncə dayda orada olacaq? Qarabala deyirik biz ona. Deyirəm, səncə Qarabala dayı orada olacaq? Deyir, görə baxa. Getdim, baxdım, gördü kişi oradadır. Mən sumkama əlimi attım, yanında qəpi quruş var. Çıxartdım, mən də tulladım. Həmən ortağım mənə dedi ki, gördün marketing necə işləyir? Gördün, dedi, davamlılıq necə işləyir? Birinci gün, ikinci gün. Zəhra var aramızda, marketing və satış üzrə ekspert. Onun yanında mən nəsə deməyəm, düzgün olmaz. Amma gördün, deyil, marketing necə işləyir? Davamlılıq, okey? Mənə gəl ki, o liderliyin növbəti elementlərindən biri də davamlılıq olan, dostlar. Tak, salam, necəsiz? Lider xüsusiyyətləri olan şəxsdə əlavə olaraq ego da ola bilir bəzən. Belə olan hal üçün fikirləriniz, məsləhətiniz maraqlı olardı. Günay xanım, nəsir baxışımız idi, Günay xanım. Günay xanım, ego hamımızda var. Gəlin, mobil telefonla nümunə verin sizə, okey? Bak, gözünüz qabanda mobil telefon görür. Sigmund Freud nə deyir? Sigmund Freud deyir ki, insanlar ego ilə dünyaya gəlir. Right? Telefon görüşməməlidir yani. Neyse. İnsanlar mobil telefona oxşuyor. Mobil telefonu siz kutudan çıxardanda nəylə gəlir? Operating sistemlə gəlir, düzdür. Hər bir mobil telefonun üstündə built-in operating sistemi var. Ya Android, ya iOS-dir, ya da ki, nə bilim, təzə operating sistemi varsa odur. İnsan bir ego ilə doğulur, bu da bunun operating sistemi. Mobil telefonu alan kimi içində nə qoyuruq biz? SIM kart qoyuruq, düzdür. SIM kart, mən deyirəm, insanın adıdır. SIM kart o nömrə var, ha? O nömrə bizim adımızdır. Seymur, Məhməd, Emil, Pərviz. Ondan sonra mobil telefonu açan kimi neyinirik? Konkret olaraq özümüzün lazım olan əplərini yüklürük, düzdür. Bu da bizim bacarıqlarımız, biliklərimiz yavaş oradan bunu yığıb, bir yerdən dil öyrənirik, bir yerdən diploma alırıq, bir yerdə təlim keçirik, yavaş-yavaş doldururuq. Müxtəlif əplər yığırıq üzərində. Emir bəy, qızınızı Allah saxlasın, nə şirindir? Alacaya. Hə, əpləri doldurduq mu özümüzə? Sonra isə yavaş-yavaş wallpaper-ı dəyişirik, background-ı dəyişirik. Bu da. Şəxsi brendimizdir. Birimiz saçımızı düzəldirik, birimiz geyimimizi süsləşdiririk, birimiz nə bilim danışıq tərzimizi süsləşdiririk. Yavaş-yavaş özümüzü belə deyək də upgrade edirik. Düzdür? Yəni hər dəfə operating sistemdə yenilik çıxanda biz nə edirik? Onu növbəti update edirik və ya upgrade edirik. İnsan da əslində mobil telefon kimdir? O ego hamımızda var. O ego nə qədər operating sistem arxada işləyir? Hansının gözünə batır? Çoxumuzun gözünə batmır, düzdür? Hansımız operating sistemdən danışırıq, mobil telefondan danışırıq. Danışmırıq. Daha çox yüngüldüyündən, kamerasından, əplərdən, sürətindən danışırıq. İnsan da elə, o ego həmişə bizdə var, əzizim. Amma operating sistem kimi gözümüzə batmamalıdır. Arxada işləməlidir. Deməli, sizcə dil mövzusunda birinci ingilis dilini təmiz öyrənim, sonra rusunu öyrənək, yoxsa ikisini də birdən eyni vaxtda öyrənə bilərikmi? Cəmilə xanım, maraqlı sualdır. Sizin götürmə qabiliyyətinizdən asılıdır məsələ. Mən deyərdim ki, əvvəl ikisini də yoxlayın, ağır olsa birini drop eləyərsiniz. Öz ixtisasımızdan fərqli bir ixtisasa yönələrək,
Məsələn, kompüter elmləri hər hansı Avropa və ya Amerika ölkələrində kariyer qurmaq çox çətindir. Yox, deyil. Öxtəsən uyğun bacarıqlar kifayət edir. Yoxsa mütləq diplom lazım deyil diplom saat. Gedə bilərsiniz. Elə bilərsiniz rahat rahat. Aldığınız ən vacib risk nədir mənim? Mənim aldığım ən vacib risk 2 dənə ipoteka ola ola boşanmaq. Və 6 il evlilikdən sonra. Ümidvaram ki TB the real OG. I hope this answered your question. Belə deyək, siz nədir, rəhdini də danışardım, ayıb olacaq cəmanata. Hə, mən deyərdim ki, 6 il evlilikdən sonra, necəsə, belə deyək də, cəsarəti toplayıb boşanma. Vaxtın düzgün bözək bir neçə il, bir neçə dil öyrənə bilərik, məncə, yazır xanım. Haqlısınız xanım, razıyam sizlə. It's okay for me if you want, no, quzu kəsərəm, qələt edərəm, mən ilk öyrə edəcəm. Okay, başqa suallar var dostlar? Yoxdur, mən belə gördüyümə qədər, artıq uca bir saat buluruq. Seymur bəy də artıq çox gecdir. Təşəkkür edirəm Seymur bəy. Məncə bu biraz tamam fərqli bir forma oldu. Dostlar biz həmişə prezentasiya üzərindən gedirdik, amma bu günlərim sırf Seymur bəyə tamamilə fərqli bir aspektdən yanaşdı. Həqiqətən də application, yəni tətbiq etmə mexanizmasından danışanda özünün həyatı boyunca özündə dediyi kimi təcrübələrini bölüşməsi bizim üçün çox gözəl suallara cavab tapılır əslində. Kitabları oxuya bilərsiniz. Kitabları paylaşdı sizinlə. Bundan çox kitablar da var. Biz də sizinlə paylaşa bilərik öz səhifəmizdə. Amma ən önəmli olan nə idi? Ən önəmli olan buradakı təcrübədir. Təcrübədən aldıqlarımız, kitabdan oxuduqlarımızdan tamamilə fərqli ola bilər. Onda sağ olsun, Seymur bəy həqiqətən vaxtını sərf etdi, bugün gəldi. Bizə bu liderlik və onun xüsusiyyətlərini, bəzi xüsusiyyətlər indirectly, bəziləri directly bir-birinlə bağlıdır bizim uğurumuza. Təşəkkür edirəm Seymur bəy. Hər kəsə ayrıca təşəkkürüm var. Son sözünüz var mı Seymur bəy? Orada kommentlər gələcək. Hər kəsin bildiyim qədərinə çox seviniblər sizin bu günlərin gəlməyinizə. Siz Ceyhun bəy, birincisi təşəkkür edirəm ki, çox dəyərli insanlar bir yerə toplamışsınız. Çox sağ olun. Yəni o vasitəçilik sizin əlinizdədir. Çox sağ olun. İkincisi, mən slaytlar bölüşə bilərdim. Mənə gəlir ki, bu sizin üçün, yəni əməkdaşlar üçün də klassik olardı. Qoyma olardı. İnternetdən isə kopyalayıb qoya da bilərdim sizin üçün. Mənə gəlir ki, bu lazım deyil. Amma insanlara da bu lazım deyil. İnsanlar yavaş-yavaş ondan bezib də ən authentic, belə deyək, authentic experience is the real experience. İkincisi isə çox dəyərli insanlar var aramızda. Mənim gördüyüm qədərlə Ramil bəy var Didilardan, Emil bəy var Avramet'dən, tanıdığım qədər də Zəhra xanım var, Tomrisi tanıyıram. Elə siz özünüz maşallah. Yəni, çox keyfətli insanlar var aralıqda, əməkdaşlar. Yəni, adları gördüyüm qədər, ekranıma sığdığı qədər. Samir bəy var, deyə gördüm Samir bəyi, Mamedov. Yəni, bu əməkdaşlarla adları screenshot götürün, LinkedIn-də tapın, əlavə eləyin. Mən bunu deyərim. Bu deyə bilirsə, ən gözəl başlanır budur. Əli. Suallara gəlincə, mən e-mailımı yazmışdım dostlar. Fərdi şəkildə ünsiyyət qurmaq sizə buyurun. LinkedIn qulluğunuzdadır, LinkedIn belə deyək, LinkedIn xidmətinizdəyəm. Kitabları verdim sizə. Belə deyək də, bütün resurslar əlinizin altındadır. Testin nəticələrini verəcəm, $149. Almışam da mən onu. Mən niyə paxıllıq eləyim ki, var da hazır. Və ya siz niyə əlavə xərc deyəsiniz? Odur ki, belə deyək, bunlar hamısını bölüşün. Dostlar, mən hamınıza belə deyək də, təşəkkür edirəm. Çox sağ olun ki, dəli vaxtınızı ayrıq gəldiniz. Əslində, dünyada hər şey geri qaytarmaq olar bu vaxtdan başqa. Ona görə də siz o vaxtınızı mənə vermişsinizsə, mən onun qədrini bilməliyəm. Sağ olun. 12:58 Perfect Time Management. Zəhradan tutmuş, Samirə qədər, Emildən tutmuş, Ceyhun bəyə qədər, Sevicdən tutmuş, Rıza bəyə qədər, Nərmin xanına tutmuş, Günayə qədər, Güllərdən tutmuş bəyə qədər. Hər bizə təşəkkürlər. Tomris, İmran, sağ olun. Nərgiz xanım, görəm, Nərgiz Rızaeva. Axşamımız yaxşı keçsin. Özünüzə müğayət olun. Özünüzü qoruyun. Görüşərik. Bye bye. Təşəkkürlər yoldaşlar. Görüşərik inşallah bir sonrakı webinarda. Sağ olun.